Aprelin 6-sı Brüsseldə Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin vasitəçiliyi və iştirakı ilə Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın Başnaziri Nikol Paşinyan arasında görüş baş tutdu. Ekspertlərin fikrincə görüşü regionda və dünyada baş verən hadisələrin, müharibələrin fonunda ən məhsuldar və Azərbaycan diplomatiyasının, o cümlədən ölkə prezidentinin xarici siyasətinin uğuru kimi dəyərləndirmək olar. Politoloq Fikrət Sadıxov deyir ki, 4 saat danışıqlar zamanı, o cümlədən Charles Michelin müsahibəsi zamanı nə Minsk qrupu, nə də Dağlıq Qarabağ ifadəsi istifadə olunmuyub. Aydın məsələdir ki, burada hər şey xamar ola bilməz və Ermənistanın siyasəti bu bir sıra problemin yaranması istiqamətinə yönəlib və problemlər həlli zamanı müxtəlif əngəllər törətməkdir. Amma reallıq ondan ibarətdir ki, işçi qruplar yaranıb, işçi qruplar sərhədlərin delimitasiya və demarkasiyası ilə məşğul olacaq. Eyni zamanda Xarici İşlər Nazirlərə də tapşırılıb ki, sülh sazişi istiqamətində müəyyən işlər görülsün və artıq bu işlər başlanmalıdır. Deputat Arzun Ağıyevin sözlərinə görə hər iki tərəf görüşə bir sıra təkliflərlə gedib. Hansı qərarların qəbul olunması və hansı təkliflərin məqbul sayılması çox mühüm məsələ idi. Bu məsələlər fonunda görüşün müsbət keçdiyini və müəyyən uğurlar əldə edildiyini vurğulamaq olar. Təbii ki, Ermənistan da görüşdən öncə verilən açıqlamalarda separatçı qurumlarla bağlı bir sıra iddialar irəli sürürdü. Lakin ən mühüm məsələ odur ki, görüşdə də ümumiyyətlə bu mövzuya hər hansı bir separatçı qurumla bağlı, Dağlıq Qarabağ konflikti ilə bağlı hər hansı bir iddia irəli sürülmədi və o separatçı qurumun heç adı da çəkilmədi. Görüşün nəticəsi kimi delimitasiya və demarkasiya məsələsini qeyd etmək lazımdır. Bununla əlaqədar aprel ayının sonuna dək birgə sərhəd komissiyası yaradılması, formalaşması və öz işinə başlamalıdır. Digər məsələ kommunikasiyaların, avtomobil və dəmir yol nəqliyyatının ümumiyyətlə açılması ilə bağlı. Bu çox mühüm məsələdir, çünki bu tək iki dövlətlə bağlı deyil, regional məsələdir. Bu beynəlxalq səviyyədədir, ona görə də həm Avropanın, həm dünyanın bunda öz marağı var. Siyasi analitiklər onu da bildirdilər ki, görüşün nəticəsi Azərbaycanın maraqlarına tam cavab verir və regionda gərginliyin azalması üçün mühüm əhəmiyyət kəsb edir. O cümlədən gələcəkdə iki dövlət arasında sülh müqaviləsinin imzalanmasına ciddi zəmin yaradacaq. Zeynəb Nadirova, Media Türk TV.